Salyan sakini keçmiş həyat yoldaşını qətləyib. Hadisə səhər saatlarında baş verib. Salyan sakini 1962-ci il təvəllüdlü Ələkbər Fərhadoğlu Hüseynov keçmiş həyat yoldaşı 1970-ci il təvəllüdlü Mirqübət Əlfağa qızı Hüseynovanı bıçaqla qətləyib. Daha sonra o Əlyağa Kürçaylı ünvanında yerləşən yaşadığı evi qəsdən yandırıb. Yanğın yerinə Fövqəladə Hallar Nazirliyinin Salyan Dövlət Yanğından Mühafizə Xidmətinin yanğın söndürənləri cəlb edilib. Yanğın söndürülüb. Qadının meydi yanan evdən oğlu tərəfindən çıxarılıb. Hadisəyə mənzil bölgüsü ilə bağlı münaqişə səbəb olub. Hadisənin törədən Hüseynov həbs olunub. Faqla bağlı Salyan prokurorluğu tərəfindən cinayət işi açılıb, araşdırma aparılır.